Bəzi insanlar var idi, görsən yaşayıblar. Amma heç vaxt adları aradan getmir. Heç vaxt unudulmur. Batil köpük kimidir. Nəfsdən qaynaqlanan hər şey batildir. Bunu eləyim düzələr, onu eləyim yaxşı olar. Onlar köpüydü. Qısa bir müddətdir sənin halını yaxşı eləyə bilər, sənə rəngarəngliyi verə bilər, dəyişkənliyi verə bilər. Amma köpüydü, o müvəqqətidir. Allah buyurur, istəyirsən əbədi olasan, yənfəunnas ol. Yənfəunnas, yəni insanlara faydalı ol. İnsanlara faydalı olsan, Allah deyir, səni əbədi eləyərəm, heç vaxt aradan getməzsən. Yıxılanın əlindən tut, çətinliyi olanın çətinliyini həll eləməyə çalış. Gördüm, biri ürək qəmlidir, bir danış, yükün götürməyə çalış. Biri uşağına cehiz ala bilmir, kömək elə. Biri borc istəyir, borc ver. Gördüm, birinin abrı gedir, qoyma onu abrı getsin, qoru. İnsanlara faydalı ol. İnsanlara faydalı oldun, əbədi olacaqsan.